Əgər biz o sənədlərə baxsaq, aha, əgər o sənədlərin sizin imzanızın altında yazılsa ki, mətni oxudum, tanış oldum, nə bilim, razıyam, bu tip bir şeylər varsa, deməli, günahı başqa yerdə axtarmaya ehtiyac yoxdur. Sizdədir günah. Sən deyirdin ki, verin mənə, oxuyum, görün bu nədir? Bəlkə məni öldürəsiz. Yo, bilib də. Türbəyə basasız. Yo, yo, yo. Ona deyiblər ki, sən bu ərzəyə qoy, ərzə göstər ki, mən uşaqlarımdan imtina edirəm. Hə? Ki, aparıb yerləşdirəcək. Dedilər ki, sizə ki, aparıb yerləşdirəcək məhsəyə, uşaqlar evinə. Bəli. Elə dedilər sizə. Bəli, bəli. Hə, deyiblər də. Ya, deyiblər sənə. Sonra da deyiblər ki, sənə pul verəcək. Görün, fikir verin. Düzünü deyin. Bax, çox böyük burada sizə qarşı. Bax, düzünü deyin. Bax, düzünü deyin mənə. Sizə dedilər ki, uşaqlarınızı aparırıq, uşaqları evinə qoyacağıq. Sizə də pul kəsəcək. Belə dedilər. Hə, ona görə də razı. Bir dəqiqə, bir dəqiqə dayanın. Da bayaq dediniz ki, belə dedilər. Ayıbdır bəyə. Yox, mən elə dedim. Bir dəqiqə. Mən elə demədim. Necə dedilər? Mən çağırdım, qaynanam gedib şey icraya gedib ki. Yox, pulu sizə necə verəcək dedilər. Qaynanız dedi ki, necə verəcək, pulu siz necə alacaqsınız? Sosial yardım kimi də. Hə, güya siz sosial yardıma sənədində qol çəkirdiniz. Bəli, bəli. Orada sizə o icra nümayəndələri və yaxud da digərlər sizə demədilər ki, uşağı biz uşaqlar evinə göndəririk? Hə? Düzünü deyin, ha? Yox, dedilər mənə. Dedilər. Bəli. İndi bizə ələ salmışsınız, doluyursunuz bizi. Yox, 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 niyə doluyuram? Yox, sizin uşaqlardan daha önəmli. Bəs özünüz bayaq başqa şey deyilsiniz. Özünüz könüllü surətdə uşaqlarınızdan imtina eləmişsiniz. Nə var, nə var ki, güya ki, sizə pul verəcəklər. Yaxşı, pul almaq. Yox, ey, necə? Adama deyiblər ki, uşaqları apar qoyacaq, deyiblər. Özlə deyib, hə. Deyiblər ki, apar qoy internata. İndi ola bilsin, kimsə deyib ki, pul alacaqsan. Görün, fikir verin. Mən uşaqlardan imtina edim, aparım, qoyum, itiraf məktəbinə. Pulları dayım, qoyum cibimə. Yox, yox, yox. Və nətər olurum? Gəlin. Və necə olurum? Eygiz bəy, üzr istəyirəm. Gəlin, itham eləməyək. İndi bir üzr istəyirəm, Cəbrail bəy, qulaq asın. Siz insansız və bu normaldır. Hər bir insan atdığı adımlarda səhv eləyə bilər. Mənəvi və maddi tərəfdən qınamaq da mümkündür. Amma bundan sonra neynəmək istəyirsiniz? Mən sizə deyim. Mən istəmək istəyirəm ki... İcazə verin, mən sizə deyim hüquqi yollarda. Siz həqiqətən də əgər, belə deyək də, bundan sonra heç olmasa övladlarınız üçün yaxşı ata olmaq istəyirsinizsə, normal şəkildə gedirsiniz internat evinə, mən bir şeyi dəqiqləşdirim. Normal şəkildə müəllim, o internat evinə getsin, uşaq verməyəcəklər. Biz boş-boşa danışma. İcazə verin. Uşaqlarınızın doğum haqqında şəhadətnaməsinin ataqrafasında yəqin ki, sizin ad familiyanız yazılır. Gedin şeyə, internat evinə, uşaq evinə, rəsmi şəkildə oranın rəhbərliyinə, ərizənizlə müraciət edin. Deyin ki, istənilən halda, laf sizin həyat yoldaşınızın, yəni qeyri-rəsmi nikahda olduğunuz həyat yoldaşınızın, belə deyək də, psixoloji, belə deyək, psixiatrik yardım alırsa da, həkim nəzarətində olduğu təqdirdə belə, fərqi yoxdur. Siz bir valideyn kimi üzərinizə düşən vəzifəni bundan sonra yerinə yetirmək istəyirsinizsə, gedin internat evinə, rəsmi şəkildə ərizə ilə oranın rəhbərliyinə müraciət edin. Uşaqlarınızı götürün. Bəli. Siz nə bilirsiniz ki, uşaqlar odur? Bəlkə uşaqlar evlatlığa veriblər? Yox, yox, evlatlığa verilə bilmir. Hardan bilirsiniz? O mümkün deyil. Necə yalnız, valideynlər uşaqdan xeyr, o imtina eləsə, birincisi... Mən imtina eləməm. Bir dəqiqə deyil. İmtina eləməkdən söhbət gedir. Bir dəqiqə deyil. Yox, yox, eləməyib. Qulaq asın. Mən imtina eləməm ki, orada biz siz imtina... Çünki imtina eləmək... Bəs siz imtina eləməyə eləməyəsiniz, əlinizdə apalıq uşaqlar... O sadəcə razılıq verib uşaqların internata yerləşdirilmək. Mən təxmini... Bir dəqiqə xahiş edin. Mən təxmini ərizənin məzmununu bu cür anlayıram. Onun adından ərizə bu şəkildə yazılıb ki, həyat yoldaşım, uşaqların anası, belə deyək, Maşdağa qəsəbəsində yerləşən xəstəxanada tibbi yardım aldığına görə, ora yerləşdirildiyindən görə, mənim uşaqlara bu dəqiqə faktiki olaraq baxma imkanım yoxdur. Ona görə də öz razılığımla uşaqlar yerləşdirilsə internet evinə. Elə olub, yoxsa? Elə, elə, elə. Mətin bu cürdür. Siz, yox, yox, bunlar hamısı fərziyyədir. Məsələdi görməsin, deyə bilər. Qulaq asın bir dəqiqə. Eqiz bəy, elə deyil də. Necə elə deyil? Mən gördüyümə inan. Mən elə şeylər eşitdim ki, artıq mənim inanım yoxdur. Bizim qabağımızda rəsmi sənətlər yoxdur. Ay, sağ olun. Onda biz niyə ümumi danışaq ki? Biz onda o zaman, gəlin belə deyək də, tərəfi ittiham eləmək çox sadədir. Qardaş, bilirsiniz, mən sizə deyim də. Niyə? Biz hər şey, mən heç ümumiyyətlə uşaqlar ona verilməsinin mən tərəfdarı deyiləm. Nə qədər tərəfdarı? Uşaqlar işləmir, əlində sənəti var, bayaq dediniz traktor şoferist. Nə harda işləyir? Nədirsin sənədir? Nə elə belə fəhlə. Fəhləsiniz? Bəli, fəhlə baba. Sizdən başqa o kətdə fəhlə olan dostlarınız var, qonşular? Nə yoxdur ki, var. Aysa, onlar hamısı uşaqlarını aparıb internet məktəbində qoyublar? Yox. Bir dəqiqədə xahiş edirəm. Hə? Yox. Qoymayıblar ki. Yox. Demək ki, əziyyət çəkirlər, zəhmət çəkirlər, balalarına baxırlar. Mənim evim olmayandan sonra... Bir dəqiqə dayanın. Bir dəqiqə dayanın. Bir dəqiqə dayanın. Deməli, mənim evim olmayan, olmayan. Mən uşaqları harada, qışın qış gündə, harada olarım mən? Niyə bəs uşaqlarla...
siz bir yerdə kim əgər siz normal o uşaqlarınızın qayğısını çəksəydiniz? Çəkirdim. Gedib qazanıb o uşaqlara baxsaydınız. Siz nədən o kim sizi o evdən çıxarda bilər? 9 ildə kim saxlayır bunu? Siz şans vermisiniz qaynanasının əlinə. Orada müəyyən məsələlər olub. Cəmaət də görüb, kənd cəmaət də görüb ki, bu uşaqlar ac qalır, susuz qalır, vəziyyətləri çox pisdir. Baxmırsınız, tənbəllik eləyirsiniz, bilmirəm. Ya baxmırsınız. İndi deyir ki, az öncə dedi ki, İcra hakimiyyəti kömək eləyib, damışsan. Hətta da belə. Sən yaxşı ata olsaydı, təbii ki, İcra hakimiyyəti görəcək, yaxşı ata, sənə şərait yaradardılar. Mən uşağım, istərilən halda mənim uşağımı kim mənim əlimdən ala bilər? Mən İcra yaratdığım şərait. Cəbrail bəy. Axırıncı dəfə nə vaxt görmüş siz evladınızı? Bir dənə onu deyin mənə. Axırıncı dəfə nə vaxt görmüş? Axırıncı dəfə mən onu görmüşəm. 2016-cı sentyabr ayının 4-də gedəndə. İndi bax o uşaq evindədir uşaqlar. Niyə gedib görüşmürsüz onlarla? Yerini bilir ki, heç kəsin görüşür. Ay sağ olun. Yerini heç bilir ki. Hələ vaqeətliyi var da, qurban sizə incimir. Bunların əsas, bu Cəbrail dayının əsas bizə müraciəti ondan ibarətdir ki, o uşaq hələ söhbəti olunmamışdı. Olmuyor. Yox, burada əsas bilir ki, evdən təmin olması məsələsidir. Hə, buyurun, buyurun. Allahın dostu danışa bilmir. Heç o özü də bilmir ki, nə danışır, başını itirir. Deyin də onda, siz rahat danışın. Bu, ailəsində yaşayırdı evdə. Hə, hə. Elə oldu ki, qaynası getdi, bundan şikayət verdi. Hə, hə. Polislər çağırdılar, bunu apardılar. Nə deyib şikayət verdi? Ki, məni döyür, nəbəni seyir, söhür ki, qaynasın. Qaynasını. Bəli. Qızım da apardı. Davadalaş olmurdu evdə. Xeyr, olub eləmirdi. Mən neçə səfərin özümü getmişdim. Əksinə o bunu bezdirirdi. Yaxşı, qaynanan nə marağı var ki? Bir dəqiqə. Qaynanan nə marağı var ki? Gəlsin, rahat əgər yaşayıbsa, kişi kürəkəndir, evdə kişidir, həyətdə. Uşaqla da baxır, yoldaşı da baxır. Mən gedim, gəlim, bu kişini tuturum. Bir dəqiqə, üzr istəyirəm. Bunların da sonra da o evdə yaşamayın, qıfıl vurum, çünki gedim başqa yerə yaşayın. Burada nəsə ailə daxili problemlər olur. Bu mübarizəsi ondan idi ki, bu həmişə gəlib qaynasına dalaşırdı ki, bu evi eşiyi batırma, təmiz saxla. Çox belə pis vəziyyətdə saxlayır. Deyirdi, bu xəstədir, görürsən təmizləyir. Heç olmaz sən də biraz təmizə riayət elə. Eləmirdi. Yəni bu şeylərdən başlayırdı bunların mübarizəsi. Sonra bunu apardılar, verdilər polisə. Bu evə getmədi. Bu bir vaxt bu şey evdən çıxdı. Bəli, gəldi bizə məskunlaşdı bu insan. Bəs siz niyə yaxına durmadınız? Danışa bilmir. Bir də bu onda ayıldı ki, evinə getmək istədi. Getdi, artıq gördü ki, yoldaş yoxdur, çünki yoldaş xəstəxanada. Deməli, boşluğa yol verib. Bəli, özü də boşluğa yol verdi. Ondan sonra gördü ki, iki uşaqlar qalıb bunun əlində. Bu arada nə qədər vaxt, bir dəqiqə, nə qədər vaxt uşaqlarla kənar qaldı, sizə yaşırdı, evə getmirdi. Neçə, o müddəti mənə deyil. İki gün çəkmədi, üç gün. Bunun da çıxılmaz vəziyyətdə, arvad qayıtdı qaynası buna dedi ki, əgər uşaqları istəyirsənsə, gəl götür, apar, evə də gəlmirsən. Bu da ki, heç nə bilmir. Bu da məcbur oldu, getdi özü icra hakimiyyətində qol çəkdi ki, mənim ailəm müvəqqəti olaraq xəstəxanada olduğu üçün nə vaxt ailəm gələrsə, onda mən də uşaqlarımı verərsiniz. Ailəmlə birgə yaşayaram, yenə xoşbəxt yaşayaram. Təəssüf ki, ailəsi gəldi. Göndərdilər xəstəxanadan, çox sağ olsunlar həkimlər ki, həqiqətən də bunda heç bir şey yoxdur. Allaha and olsun, onun ailəsi mənim evimə gələndə, bəlkə də Qurana and olsun, kinolarda da elə bir şey yox idi. Onun anası onu o vəziyyətə qoymuşdu. Yəni, mərkəzi xəstəxanadan da o haqda kağız var. Yəni, onun aldığı xəsarətlərə qarşı. 8 yerdən xəsarət almışdır. Bəs niyə polisə siz gedib müraciət eləmədiniz ki, bu qadın bu... Elədik polisə. Qurana and olsun, getdi, özü elədi. İndi soruş ki, hansı müstəntiq elədi, o kağız necə oldu? Siz bu qadını... Özünüz deyirsiniz xəstədir. Bak, elə də oldu. Çox üzr istəyirəm. Hansısa kafeynin çox belə bərbat, pis gündə olan bir yerində yaşayan ondan sonra belə bir 67 yaşında qadını eləmişsiniz, bilirsiniz nə? Çox güclü, heycamom, rayonun bir kəndin... Özü getdi, verdi polisə şikayət. Mənim atamla, anamla getmişdi. Bilirsiniz nə var? Bir dəqiq. Demək, nə eləməli? Çox Vəfə xanım, xahiş edirəm sizdən artıq dərəcədə. Bəli, buyurun. Biz, demək, sizin işiniz nədən ibarətdir? Çox xahiş edirəm. Daha belə buyruq kimi çıxmasın. Yox, yox, buyurun, buyurun, əlbəttə. Demək, qadın Nadir müəllimə biz müraciət edirsiniz. Bəli, bəli. Gedirsiniz, o qadınla görüşürsünüz xəstəxanada. Birinci, onun psixoloji durumunu təyin eləmək lazımdır. Bəli. Görək, dedikləri kimidirmi? Bunlar deyirlər ki, sapa-sağlam qadındır, heç bir problemi yoxdur, ev yemək pişirirdi, xoraya pişirirdi, evi təmizdirdi, ailəsə baxırdı, paltar yürüdü, bu xanıma apardılar, yerləşdirdi. Mən onu deyirdim, bax, bir dəqiqə, bunu yoxluyursunuz siz, çox xaş, sabah bir yerdə gedək, mən də gedim sizdən, sonra bizim ikinci işimiz nədir?
İkinci işimiz uşaqlar tapmaqdır. Siz uşaqların adı, soyadı. Yaxşı, adı, soyadı mənə dəqiqliklə deyəcəksiniz. Biz bir gün içində inşallah, mən çox ümid edirəm ki, bir nömrəli olarlar uşaqlar. Gələk uşaqlarını görüşəm, Eyba xanım. Yaxşı. İkinci məsələ, uyuqla bağlı məsələlərdə bizim çox dəyərli Ramil müəllim bu işlərlə məşğul olacaq. Qadın heç vaxt, əgər siz deyən kimi hegemonluq eləsə o qadın, o həyatı boyu o hegemonluq eləyə bilməz. Əgiz bəy, mən təklif edirəm ki, biz uşaq evinə, mən də sizlə gedim. Nəyə görə? Bəli. Çünki uşaq evinə yerləşdirilən uşağın, ümumiyyətlə, yerləşdirilmə əsası olur. Bəli. O əsas, Cəbrail bəyin orada yazdığı ərizə 100% orada var. Ən azından qısa surət. Biz sadəcə, belə deyək də, sözlərinin nə qədər səmimliyinə və mənim bir hüquqşünas kimi o ərizənin məzmunu ilə bağlı dediyim variantın üst-üstə düşüb-düşmədiyini sırf onu dəqiqləşdirməkdə yanaq. Aydındır. Narahat olmayın. Nə lazımsa, əgər siz deyən kimisə, yəni ki, müsbət tərəflərdən siz danışırdınız, siz deyən kimisə, biz sizə kömək edəcək. Yaxşı, hamımızın da marağındadır. O uşaqlara görə... Anasının döymüşdü ki, qızın. Bəli. Mərkəzi xəstəxana ki, kağız vermişdi, aldığı xəsarətlərə görə. Xahiş edirəm, onu da bir dənə tələb edirsiniz. Orada məsələ, əslində, mən çox xahiş edirəm. Bax, buradan üzümü tuturam, bizə müraciət etmək istəyən insanlara. Çox xahiş edirəm sizdən. Gələndə sənəd gətirin. Dediyinizin sənədi olsun. Bizə daha rahat olar da. İndi bax, gətirmişsiniz, heç nə yoxdur əlinizdə. Durub özünüz gəlinizdə. Əgər o polis hüquq mühafizə orqanı məsələsi varsa, xəsarətlər birinci növbədə təyin olunmalıydı. İkinci növbədə orada xəsarətlərin ağırlıq dərəcəsi müəyyən olunmalıydı. O ağırlıq dərəcəsinə görə cinayət məcəlləsində müvafiq maddələr var və o qadının o maddələr üzrə məsuliyyəti artıq müəyyən olunmalıydı. Mən Vəfa xanımdan bir şeydə xahiş eləyərdim ki, belə kişinin özün də psixoloji olaraq durumunu kontrol edəcək. Qulaq asın, hüquq ona icazə vermir, diqqət eləyin. Elə deyil. Hüququn ona nə daxili var? Qulaq asın. Psixoloji seansa hüququn aidiyyət olunmuş. Psixoloji seans başqa şeydir. Heç kim, məcburi şəkildə tibbi müayinədən keçirilə bilməz Vəfa xanım. Məcburi deyil ki, könüllüdür, siz nə daxili? Könüllü onun razılığı ilə ola bilər. Razı deyilsiniz, sizi yoxlasın bizim həkimimiz. Nə yoxlasın ki? Xəstəliyi nə yoxlasın? Ay, yox, psixoloji durumla bağlı. İstəyirsiniz, sizi yoxlasın. Yoxlasın. Ay, sadə, yoxlasın, razıdır. Yoxlasın da, sabah biz psixoloji durumunu tam bilmədiyimiz insana, tak ki, mən uşaqları götürdüm uşaq evindən. Bu kişinin sözünə görə gətirdim, təhvil verdim buna. Sabah uşaqlar başına bir gələ kim ona cavab edir? Bu məsələnin könüllü və ya məcburiliyindən gedir. Mehriban xanım heç kim, heç dedi ki, üzr istəyirəm bir dəqiqə, heç kim, heç kimi məcbur seansa gətirib sala bilməz. Mən sizi məcbur gətirib seans otağıma sala bilərəm. Bəyəm, mən hardan gəlmişəm ki, mən sizi məcbur gətirib başınızın üstünə nəyəsə ki, gəlib seans eləmiz. Həlbəttə ki, seansa gələn öz istəyi ilə gəlir, həlbəttə ki, biz də o gəlir deyə qəbul eləyirik. Biz də sizə... Rest olaraq təklif elədik ki, məcbur israr eləmədik, təklif elədik ki, siz gəlin, əgər istəyirsinizsə, psixoloji seans eləyin. Sizin amma deməniz ki, ixtiyar yoxdur, bəli, psixoloji ixtiyarı var. Məcburi şəkildə ola bilməz, Vəfa xanım. Qurbanım, burada məcburiyyat yoxdur. Mehriban xanım, onu bilsiniz necə, belə düzgün başa düşün. Mehriban xanım, təklif elədi, Mehriban xanım. Bilirsə, niyə xanım, mən açıqlayım da. Yaxşılıq eləyik ki, biz qaynana. Qurban olum, qaynana başdan xəstədir, düzdür. Qaynananın problemi var da, problemi var da, yəni çox üzrsə. Yəni bunun dediyinə görə deyirəm. Deyir, o xəstədir, yoldaş xəstədir və özü də sonra gedir, nə yaxşı, bunlar hamısı xəstə olur, gedir xəstəxanaya, qadın da yoldaş da xəstəxanaya gedir. Mən əgər normalamsa, mən evladlarımı dişimlə saxlayaram. Mən dişimlə saxlayaram. Hörmətli vəkilimiz. Yəni ona görə deyim ki, heç olmasa bu insanı bir az elə bil həkim olaraq mən Vəfa xanımdan xahiş edirəm. Əstəxullah, mən deyəm, mənim o kişi xəstədir. Xeyr, 5 yaşında uşağı mənim özümdə də ola bilər. Mən özüm də deyərəm, məsəl üçün, mənim də yox. Amma bu kişinin özü yeganəndə, niyə görə? Hamı xəstə oldu. Bu elə normalcasına gedir, uşaqlarını da verir. Deyir ki, yoldaşım da pisdir. Məsələn, pis deyil. Qaynanam, hər şeyi yıxırıq qaynana boyunda, düzdürmü? Siz deyirsiniz, çəkiş qrupası gedir. Niyə görə çəkiş qrupasında deyir ki, qapı bağlıdır? Yox, tapa bilmir. 6 aydır qadını tapa bilmir. 7 aydır qapını tapa bilmir. Nə oldu bu qadın?
qadın birinci deyirsiniz ki, hansısa kafeydə məskunlaşmış, çox pis vəziyyətdə birdən-birə bu qadın öz evindən bunu, heç, sonra məlum oldu ki, bunun başqa bir evi də var imiş. Bu oldu ne belə, hegemon, ondan sonra bir neçə yerdə. Yüz məlum, o indi qızların yanında qalır. Harada? Divasçatıda. Niyə bəs divasçatı aparmamışsınız? Bizim çəkiliş qrubumuzu götürmüşsünüz, aparmışsınız qapı qıfıllı yerə. Bizim neyimizə lazım idi ki, qapı qıfıllı yer mənim neyimə lazımdır? Elgiz bəy. Mənə o qadın lazım idi, qaynananız. Tapa bilmirik, axı. Elgiz bəy, mən siz nə bilirsiniz ki, orada? Divasçatıda. Aydındır. Mən inandırım sizə ki, ən sonda bəlkə bu kişidə günah çıxacaq. Aydındır, baxaqsa. Mən sizə deyirəm, ən çox günahlar bu kişidə çıxacaq. Yaxşı, biz bunları aydınlaşdırarıq, hamısını aydınlaşdırarıq, uşaqla da bağlı, yoldaşınızla da bağlı, yaxşı. Və biz yəqin ki, görüşəcəyik elə. Keçək o birisi xanıma, demək, qadının adı Dürdanədir. Mən çox üzr istəyirəm. Çox belə ürəyimizi ağrıdacaq bir sujetimiz var bizim. Bu xanımın həyat hekayəsindən bağlı 4 uşaq dünyaya gətiribdi. Söhbətimizin bu məqamında reklamlara ayrılırıq, hörmətli tamaşaçılar. Qısa bir aradan sonra biz söhbətimizi davam etdirəcəyik. Uşaqlar 1 manat da olsun heç bir yerdən müavinət ala bilmirlər. Sənədləri yoxdur axı. Amma mən o uşağın o üzündəki yaraya görə sizə əmin edirəm ki, mən bir hüquqşünas olaraq bu məsələ ilə məşğul olacağam. Kişinin dizlərinə lütfəcəm ki, qışın günü mən uşaqlarımı çıxartmayın. Xahiş edirəm, belə şey alqışlamayın, bir dəqiqə dayanın. Moni xalça yuma mərkəzində xalçaların yuyulması hər kvadrat metr üçün 2 manat. Telefonlar 012 409 15 15 409 20 20. Aktrisalıq və modellikdən də uzaqlaşan Sevinc Əlişova övladları ilə birlikdə qonağımız olub maraqlı açıqlamalar edəcək. Heç birimiz ailəmizi qurmuruq ki, dağılsın. İki insan bir-biri ilə bədbəxt yaşamaqdansa, qoy ayrı-ayrılıqda xoşbəxt yaşasınlar. Bunların xoş günlərini görmək mənə nəsib olsun. Sevilən ifaçımız Vüsal Hacıyevi daha yaxından tanıyacaq. Oxuya bilməyənlər qabaqda olur, oxuya bilənlər batır gedir, mənim kimi pismisləşir. Demək olar ki, bəstəkarlarımız yoxdur. Demək olar, nəsli kəsilibdir. Yeganə bir musiqiçiyəm ki, məndən prodüser işləməyibdir. Mən biraz abrımı saxlayanam. 2 ildə artıq həliyəm. Onun həyatında baş verənlər sənətçinin ifasında hansı problemlər yaradır? Mən əməliyyat elədilər. Əməliyyat da uğursuz olduğu üçün indiyə kimi mən əziyyət çəkirəm. Pul qazana bilmirdim, ancaq pul gedirdi. Toy idarə edirəm. Yəni vəziyyətim pisləşir, artıq oxuya bilmirəm. Bütün bunları və daha çoxunu səhər saatında gəlin danışaqda görəcəksiniz. Ac Elvis səfalı təbiəti ilə seçilən Göygöl rayonundadır. Xəbərsiz evə girən səyyahı görəndə ev yiyəsinin ürəyi getdi. Elvis qarnını doyursa da, bu ona baha başa gəldi. Elə gedərsən, gözüm səni görür. Aç qapını! Aç qapını! Çıx! Ay, mama! Bu nə qaz? Qonaq olduğu evdə qab-qacağı sındırdı. Tımırla, rəkçik sənə bana. Elvisin yolunu səbirsizliklə gözləyən ailə. Sənə mən qurban olun. Bizə gedək qonaq olaq. Səvab çəkəcəm sənə. Xəbər? Hə. Macəra və əyləncə dolu anlar. 22 aprel saat 11:00-da. ARB TV-də. İşlərin axırı nə tər olacaq? Pis. Belə gün güzaram var deyirəm. Sən kimdən artıqsan? Götürüm, hə? Var, var, bu qatda görün, bu vaxta qədər kimi tutmuşsan. Onu istəyirsən ki, yapışsınlar atanın boğazından ki, bu qədər pul sənin üçün hardan? Gəllə, qurban. Ay, mən gedim kimi tutum, hə? Hə, bir şey baxayım, nələr görəcəymiş. Qan davası səbəbi ilə başlayan mübarizə. Əhməd! Yaxşı, sən atəş açan adamı gördün? Eşitdim, yaxın günlərdə oğlun əfsanadan çıxır. İndidən atasının qəbrinin yanında bir qəbirdə qaz.
Axtardığı adamın bacısına aşık olan bir gəncin hekayesi. Gedək Həsən dayıya, xəbər verək, kəbirimizi kəssinlər. Böyük and bu akşam saat 19:30'da. Başlamaq olar. Müəmmalı sirlərin üstü gec ya tez açılır. Oyunu kim qurur? Kim nəyin qurbanı olur? Dövüşə hazır olun. Axşamlarını maraqlı keçir. Fərqli və yeni filmlərə hər axşam saat 22:00-da. ARB-də bax. Sujetimizə baxaq, sonra biz söhbətimizi davam etdirəcəyik, hörmətli tamaşaçılar. Şəhət, necə yana alışqanla ata uşağı yandırıbdır? İcazə verin, bilirsiniz, belə bir şeydir də. Yəni, biz gəlirik, amma inanın ki, biz mənəvi bunlardan daha çox əziyyət çəkirik. Bax, sən bir, iki, yaxşı, birincidə bilmirdin bu ər pisliyi, bu birincidə oldu. İkincidə də bilmədin bu ər pisliyi. Üçüncü, amma bu dördünü neyin yurdun axı sən bu dünyaya gətirdin? Gətirirdin ki, apara verirsən, şey, hökumət saxlasın. Bəs sən onda nə üçün bunu dünyaya gətirmirsən? Niyə gətirdin də başa durun? Və sən birincidə bilmirdin ki, bu ər pisdir. Niyə mən ikincini, üçüncü, dördünü, o yazıq uşaqların günahı nə idi axı? Mervan xanım, əvvəlcə elə olmayıbdı. Bu şəxslərin indi mənə verilən məlumata görə rəsmi nigahı belə yoxdur. Biz bunu soruşacaq, dördünü uşaq, bəli. Ona görə çox çətindir. Sənət düzəltmək. Uşaqlar bir manatda olsun heç bir yerdən müavinət ala bilmirlər. Sənətləri yoxdur axı. Evləri yoxdur. Yemək yoxdur. Qalmağa yer yoxdur. Heç nə yoxdur. Siz indi deyirsiniz ki, bu Mehriban xanım sizə sual verdi. Siz deyirsiniz ki, əvvəl belə deyildi. Yəni, şəraitsiz, evsiz, eşiksiz, bir tikə küncdə dörd uşağı dünyaya gətirmək bu nə dərəcədə məqsədə uyğundur? Bax, bu əsas məsələdir. İkincisi, bu səbəb nədir ki, bu birdən-birə bu kişi başladı uşaqlarına xor baxmağa, uşaqları mənən yox, cismani cəzalandırmağa. Uşağın biri deyir ki, ata üzünü alışqanla yandırdı. İndi müəyyən səbəblərə görə uşağın üzündəki yaraları biz göstərə bilməyəcək, yəqin ki, düzdür? O yaraları biz göstərə, tamaşaçılar görə bilməyəcəklər onu. Amma siz görərsiniz, görərdiniz ki, yəni nə qədər o uşağın
üzündə böyük yanıq yerləri var. Birinci elə bildim ki, uşağın nəsə allergiyası zadı var. Yox, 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 yanıq yerləridir. Uşağın bədənində yanıq yerləridir. Vay, vay, vay. Neçə ay siz pul verə bilmədiniz o kirədə qaldığınız ev, əgər onun ev adlandırmaq olarsa? Yəni, sübut üçün birinci səfər deyil o verilməyibdi. Bu inhal hazırda indiki 3 aylıq vermədiyimiz evdən başqa da bir evdə qalmışıq. 6 ay da orada verməyibdi. Verib qaçırdı? Verirdi, vermirdi, yox. Yox, sonra necə aldı? Sadəcə olaraq eviyyəsi gəlirdi, mən biraz işığı ödüyürdüm, özüm gedib evlər yığışdırırdım. Elirdim, kömək edim, biraz verirdim, 100-100 verirdim, şişməyə çatanda gücüm çatmırdı verməyə. Mən də buna deyirdim, uşaqlardan ötəri elə də, get iş axtar, daimilik işə get yenə. Bir gündən bir, üç gündən bir, 10 gündən bir iş tapma yenə. Aydın, sizin valideynləriniz var? Yox. Heç kimimiz yoxdur. Mənim. Bəs oğlanın? Bacısı var, 5-4 də qardaşı var. Harada tanış olmuşsunuz siz, evlənmişsiniz? Mən bibimgilinlə, bunun ailəsiylə tanış olmuşuq. Bəs niyə ailə quranda siz nikahınızı rəsmiləşdirmədiniz? Sadəcə olaraq onlar, molla ilə kəbini kəsdilər, dedilər, sonra eləyəcək. Da, mən deyim, sən bu günü sabah, bu günü sabah. Yox, niyə tələb eləmədiniz? Yoxsa biz birincini dünyaya gətdin, tələb eləyirdin, gidək. Sonradan yavaş-yavaş istədim. Bir dəqiqə deyəndim, çox xahiş edirəm, yerinə düşmüşsən, bax. İndi nə qədər qızlar var ekran qarşısında əyləşiblər. Onlarla nikah, imam nikahı deyirsiniz. Mən imam nikahına qarşı deyiləm. Əstağfurullah. Təbii ki, olsun. Bu olsun. Amma rəsmi nikah mütləq lazımdır. Evet. Mütləq. Sabah bir şey baş verəndə nə uşaqlara aliment ala biləcəksiniz? Nə sübut edə biləcəksiniz? Aliment almaq mümkündür. Amma mən bir şey deyim sizə. Ümumiyyətcə, ailə məcəlləsinin 1.2-ci bəndində açıq şəkildə göstərilir ki, belə deyək də, Azərbaycan Respublikası dini nikahları qəbul etmir, tanımır məcəlləyə qədər. Valideynlərimizə mən səslənmək istəyirəm ki, hörmətli valideynlər, maksimum dərəcədə çalışın, övladınız qız olsun, oğlan olsun, fərqi yoxdur. Əgər siz həqiqətən də onları sevirsinizsə, bundan sonra da, belə deyək də, övladlarınızın ən azı sizin qədər layiqli, davamçı bir valideyn olmağını istəyirsinizsə, mütləq şəkildə onların qurmuş olduğu nikahı, bu ittifaqı rəsmiləşdirin dövlət qeydiyyat idarələrində. Əks təqdirdə bunun hüquqi nəticələri çox ciddi problemlərə gətirib çıxardacaq ki, bu günlərim onu biz yaşayırıq və görürük. Mən maksimum dərəcədə çalışacağım ki, bax, sizin övladınızın o üzündəki yaraya görə onu eləyən ata, sizin, belə deyək də, həyat yoldaşınız olan şəxs, qoy qanun qarşısında cavab versin, qoy o uşağın üzünə görə, belə deyək də, qoy o ən azından mənəvi xəcalətini çəksin. Əgər qanun onu cəzalandıracaq sizin müraciətinizlə, bizim sizə eləcəyimiz köməkli ilə. Amma inandırım ki, sizi o, belə deyək də, sanki bir şok effektindən ayrılmış vəziyyətə düşəcək. Bəlkə də bundan sonra nə isə oldu. Amma mən o uşağın o üzündəki yaraya görə sizi əmin eləyirəm ki, mən bir hüquqşünas olaraq bu məsələ ilə məşğul olacağım, Mehriban xanımla. Və o uşağın o üzündəki yaraya görə onu eləyən şəxsi cəzalandırmağına nail olacağım. Elə, valla, mən birinci o xanımı cəzalandırardım. Niyə? Niyə? Çünki birincini dünyaya gətirmişdi. Bu kişi aparmadı ki bunu. Nikah. Dövlət nikahına, düzdür mü? Aparmadık. Mən nə ikincini gətirirdim, üçüncünü gətirirdim, dördüncünü gətirirdim. Biz biraz da dərinə getsək, bəlkə də uşaqlar xəstəxana şəraitində, deyil ev şəraitində doğulubdur. Yox. Harada doğulur uşaq, xəstəxanada doğulur. Bəli. Dördü də. Bəli. Bəs o xərcini kim çəkir? Hökumət. Heç bir şey verilməyir. Yəni, uşaq xəstəxanadan çıxır, bunun yeməyi var, bunun bezi var. Yəni, mən o şeyləri nəzərdə duram ki, bəs onları kim təmin edib, onlarla sizi? Özü təmin edib? Yoldaşınız, yoxsa siz? Yox, onun özünün bir qohumu var. O kömək elədi. O kömək eləyibdi bizə. Aydındır. Şiddət göstərərkən sizin uşaq haradaydı, siz haradaydınız, bir həyat yoldaşınıza bir təpki verərdiniz, nə cür reaksiya verdiniz? Yox, həmən günü mən işdən gəldim evə, işləyirdim. Mən öcə məcbur qaldım, özüm, mənim bayramın günü, mənim uşağımın evimdə bir kartoşka olmadı ki, pişirim qoyum qabağına ki, əziz günüdür. Öcə onu gördüm, ev yəsi də gəldi, dedi ki, bayram, mayram, heç nə bilmirəm. Elə bir vəziyyətə düşmüşəm ki, mən kişinin dizlərindən öpmüşəm ki, qışın günüdür mənim uşaqlarımı çıxartmayın. Mən yalvarmışam, amma mənim yoldaşım başını götürüb gedib ki, evyəsinin üzdəşməsin, güya utanır. Hər gün gedib, vaxt istəyib, hər gün vaxt istəyib. Bir həftədən sonra verəcəm, bir həftədən sonra verəcəm. Hətta mən özüm işləyə,
restoranda yemək pişirib, işləyə-işləyə 100 manat yığıb vermişəm ki, xahiş eləyirəm. O birisi aylarımı da bir ayın içində ödəyəcəm, mən imini bu evdə qalım. Yaxın, siz restoranda işləyəndə sizin uşaqlarınıza kim baxırdı evdə? Mən ona xahiş eləmişdim ki, otur evdə, mən işləyirəm, hamısını eləyirəm də, yaxşı. O baxırdı uşağa, 4 uşaq baxmır, baxmırdı. Yatıram, mən çıxıb gedəndən sonra çıxıb gedirmiş. Bütün qonşularım olsun. Yox, bir şey yox, 4 dənə qız uşağını, sən o kişiyə necə rəva bilib o evdə qoymuşsan uşaqlar? Atadır da, o yoldaş deyil, nə yoldaş? Yəni, nümunəvi burada heç nə yoxdur. Qadının davranışını mən nümunə deyirəm. Qadınlar baxır, bizə cavan xanımlar, nə bilim, uşaqlarımıza öyrədik ki, əyvi yox, get ginə. Yox, əmin, mümkün deyil. Tək ərə get, kəbin olsun, 5 lira 6 dənə uşaq dünyaya gedir. O nümunə onu götürə, onu qızlarımıza bulaq öyrədik. Qulaq asın bir dəqiqə, elə deyil. Siz ikiniz də məndən... Yox, xanımlar baxsınlar, görsünlər ki, bu doğru... Bəli, hüquq baxımından elə olmalıdır. Marifli olmayıb, ola bilsin ki, indi mən xanımı ittiham kimi demirəm. Amma deyirəm ki, yəni xanımlar baxsınlar, bilsinlər ki, kişini divanda otuzdurub, sən otur, mənim uşaqlarıma bax, yer dəyişmə, ailədə, ailə modelində yer dəyişmə eləyib, gedib özü axşam saat 12-də kişi yerinə gəlməməlidir işdən. Başa düşürüz, bu düzgün deyil, belə davranış kişiyə qarşı olmamalıdır. Xanımlar belə davranışdan, əlbəttə ki, ailə modelini özü parçalamış olur. Xanım, mənim uşaqlarım acından ölür axı, damın altında. Bu insan gedib damına xanada oturub qumar oynadığını, mən ondan xahiş eləmişəm ki, otur uşağına bax, mən hamısını işləyirdim. Xahiş eləməliydiniz axı. Neynəsiniz? Biz ola idim ki, uşağı ölməliydim. Sizi axı bir-birinizə heç nə bağlamırdı, o sizin evinizə heç var idi. Niyə ki, ailəsinin razılığı ilə nişanlanmışıq. Dürdanə xanım, siz gedib işləyib. Biz bir nişanlı qalmışıq. Anam nişanından sonra rəhmətə gedibdi. Bir ildə təzədən yenə nişanlı qalmışıq. İstəmişik, tanış olmuşuq, sonra ailə qurmuşuq. O ki, qalıbdır kəbinə, elə, bu gün qoyacam, bu gün eləyəcəm, sabah eləyəcəm, bu gün eləyəcəm, sabah eləyəcəm. Maddi vəziyyətə görə ancaq onu atıb, işləmirəm, polum yoxdur, maddi şeyim yoxdur. Dürdanə xanım, sizin həyat yoldaşınızın məsuliyyətsizliyinin qarşılığı olaraq siz gedib işləyib uşaqlarınızı saxlamışsınızsa, halal olsun sizin kimi anıya. O, siz də ona acıqsən, kişisən, işləmirsən, belə bir şey olmaz, bilirsiniz necə? Qanunlarımıza görə uşağı saxlamaq kişi ilə qadının bərabər hüququdur. Yaxşı, indi iş vəzifəsidir. Anasının evi hanı anasının? Bunun anasının evi hanı? Bir yoxdur. Ana da yoxdur, ata da yoxdur. Ölüb də? Ölüblər və bu da... Ev, ev. Ana da öləndə evi aparmayıb gözünə. Yer yoxdur, evimiz yox idi. Evimiz olmayıbdır, xanım. Mənim atam özü məni qız övladı olduğum üçün atıb çıxıb gedib. Aha. Hərdə yaşayıb sonra? Anan adı yaşayırdı. Anam da ancaq fermalarda, orada, burada, o fermalarda vasitəçi kimi saxlayıb, böyütmüşək, özüm oxumuşam, sənəçi, 11-ci sınıf oxumuşam, sadəcə arxam olmayıb, dayağım olmayıb ki, nəsə bir sənət sahibi olub. Yaxşı. Sonra anam rəhmətə gedib. Nə yaxşı deyirsən bunları? Sən bu qədər əziyyət çəkmirsən, niyə indi sən 4 dənə qız uşağı evladı gətirdin dünyaya ki, onlar da sənin kimi əziyyət çəksinlər? Niyə? Bəs sən əziyyət çəkmirsən, həyatda əziyyət çəkmirsən. Niyə? Niyə də? Alqışlamayın, niyə belə şeyi? Belə şeyi, xahiş eləm, belə şeyi alqışlamayın, bir dəqiqə diyanın. O nə deməkdir, niyə 4 dənə qız uşağını dünyaya gətirmirsən? Xeyr, haqqı deyirik. Xeyr, biz haqqı demirik. Necə bir dəqiqə diqqət eləyək. Mən əzab çəkmişəmsə? Bir dəqiqə, buyurun. Üzr istəyirəm, üzr istəyirəm. Bir saniyə, Mehriban xanım. Sən niyə 4 uşağı dünyaya gətirmirsən? Bu çözüm deyil. Bu artıq olub. Siz məsləhətinizi verə bilərsiniz ki, ay mənim qızlarım yaşında olan insanlar, ay mənim bacılarım. Bax, bu insan sizin üçün nümunədir. Bu cür davranmayın bundan sonra. Gəldiniz mədiyənə çıxdınız. Məsələ, indi sizin dediyinizə baxın. Eyni fikirə gəldiniz. Üzr istəyirəm. Mən yenə də bir 5 dəqiqə bundan əvvəl dediyim sözün yenə də arxasındayım. Bu günlərim, birincisi, sizin həyat yoldaşınız uşaqlarını saxlamamaqla Azərbaycan kişisinə xas olan hərəkət etməyibdir, xanım. Sizin həyat yoldaşınızın etdiyi məsuliyyətsizliyin qarşısında yenə də deyirəm, etdiyi, belə deyək də, aşağı səviyyəli davranış uşaqları dünyaya gətirməyinə vəsilə olub və onları saxlamayıb. Məsuliyyətsiz atanın, üzr istəyirəm, Mehriban xanım. Hanı uşağı saxlayıb? Uşağı saxlayıbdır da, neyini bu? Yox, indi hanı. İndi bu qadın, məncə, mən belə bilirəm. Uşaq evinə çalışır ki, uşaqlarını versin. Xeyr, elə deyil. Necə saxlayacaq? Vermirəm, çünki mən hal-hazırda mənim işim var, sadəcə olaraq,
Mən yoldaşımdan qorxduğum üçün mənə dedi ki, görüşürəm səninlə, söhbət eləyirəm. Bu məsələni qoyaq bir qırağa, barışaq ailəmi. Mən daha bir də elə hərəkət eləməyəcəm. Mən və onun görüşünə gəldim. Sığınacaqdan neçə kilometr aralıda ki, o yeri bilməsin. Aha. O yerdə Nəsimi metrosunun yanında məni təhqir elədi və döyməyə çalışdı. Kişilər orada olmasaydı, mən yenə döyüləcəydim. Aydındır. Qaçdım özümü, getdim ora çatdırdım. Aha. O mənim dalımca düşdü, yenə ora gəldi. Təpki görsədi, mənim uşaqlarımı verin. Belə eləyin, Mehriman xanım vermədi. İndi çox üzr istəyirəm, xahiş edirəm sizdən. Dürdanə xanım, sizin əsas, Dürdanə xanım, əsas indi siz nə istəyirsiniz? Biz nə hansı məsələsə kömək eləyək? Mən heç bir şey, mən işləyirəm hal-hazırda. Öz müdürüm də məndən də razıdır. Günü 25 manatada maaşım var, işləyirəm. Mən isə hal-hazırda elə bir yer istəyirəm ki, mənim yoldaşım məni tapmasın. Demək siz yer istəyirsiniz. Gəlin belə danışaq. Gəlin belə danışaq. Uşaqları da ondan ayırmıram. Yaxşı, buyurun, buyurun. Gəlin xalq nə deyir? Gedin yoldaşımızın harda rayonda evi var. Gedin o evə, orada da sığının. O insan ora getmir axı. Onu kimsə ora getmir. Siz yoldaşım istəmirəm. Sizə yoldaş lazımdır. Gedin uşaqlarınızı. Bir yana baxalım da 25 manat bir də gəl real danışaq da. İndi orada gedib 4 uşaqla ondan sonra indi iş tapmaq biraz çətindir. İndi iş tapıbsa özündə biz niyə bunu məcburən göndəririk? Gəlin, gəlin biz belə danışaq. Sizin uşaqlarınızın sənədlərini bax birinci nə etməliyik? Həyat yoldaşınızı tapmaq lazımdır. Bizim işimiz budur. Birinci. Görək deyilənlər nə dərəcədə doğrudur. Əslində gördüyü, biz uşaqlar da gördük, qonşuları danışdırmışıq. Yəni ki, mən sizin dediklərinizin hardasa 95%-ına inanıram. 5% orada nəsə bir balaca bir, nəsə müəyyən məsələlər ola bilər. Uşaqların sənədinlə bağlı, çünki müavinət almalıdır dövlətimiz. Yox, uşaqlara müavinət verib bu ki. Veribdir. Sənədlərini düzəldən, soyadını veribmi? Soyadını veribmi? Sənəd almaq lazımdır. Bunu biz sizə kömək eləyərik. Ondan sonra yoldaşınızı taparıq, hörmətli tamaşaçılar. Mən belə hesab edirəm ki, hər üç şəxsin bizə danışdıqları həyat hekayəsindən bağlı biz araşdırma aparmalıyıq. Hər üç şəxsindən bağlı. Elə nüanslar ortaya çıxacaq ki, xüsusilə də sizin danışıqlarınızdan, bax sizin. Mən belə çox qəribə baxırsınız mənə. Mən deyirəm ki, mən sizə kömək eləyəcəyik biz. Çalışacağıq. Çalışacağıq ki, sizə kömək eləyək. Yoldaşınızla bağlı, uşaqlarla bağlı. Sadəcə mən bilmirəm ki, bu uşaqları sizə etibar eləmək olar, yoxsa yox. Yaşayarıq, görərik. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt sona çatır. Verilişimizi izləməkdə davam edin. Bu həyat hekayələri nə ilə yekunlaşacaq? İlərləyən günlərdə olan buraxılışlarımızda. Hələlik özünüzdən və yaxınlarınızdan müayət olun. Sağ olun, sabaha qədər. Murad Arifin sosial şəbəkədə yazdığı status qınaq obyektinə çevrildi. Kasıbın iki uşağın artıq doğmağa haqqı yoxdur. Doyunca anamın qucağında olmamışam mən. Doyunca. Hanım ekspertlərimiz kimin tərəfindədir? O ailəni qurmaqdan ötürü. O 4 dənə qızın xətirinə o ailəni saxlamamalı. Biz bunu niyə görmürük? Bu nə deməkdir axı? O 4 dənə qızına görə istəməlidir. Öz başınadır bəyə. Nə qədər yəni istəmir? Yusif Mustafayev 11 uşaqlı imkansız ailəyə verdiyi sözü tutacaqmı? Mən Yusifi tutma əməlindən getməliyəm ora. Maləni görmək istəməyənlərin sayı artdı. Məni gözü götürməyənmək səbəbləri nədir onu bilmirəm.